büdcə resurslarında, müəllim vaxtının da, tələbə vaxtının da boşa xərclənməsidir. Əsəbinin də, hətta xarakterinin də. Uşaq bilmədiyi dərsdə 45 dəqiqəni intizamla oturmalıdır. Sizcə onun xarakterinə necə təsir edəcəkdir? Yaxud əksi də ola bilir. Məsəl üçün, uşaq bilir, test verib qabağa gedə bilmir. Məktəb qoymur. Məktəb sizə imkan vermir. Azərbaycanın təhsildən nə gözləyirik? Azərbaycanın təhsildən gözləyirik ki, bizim deyək ki, əgər məktəbli səviyyəsində bu tələbələrin keyfiyyət parametrləri var və bu da beynəlxalq deyək ki, təcrübədə, məsəl üçün, PISA imtahanlarında verbal, riyaziyyat və məntiqi təfəkkür deyək ki, bu 3 parametrə ölçülür. Məsələn, deyək ki, bu 3-ü. Sonra başqa şeylər də ola bilər. Biz kimsə təhsildən vətəndaşlıq gözləyə bilər. İndi vətəndaşlıq deyəndə hər bir şey başa düşə bilər və bizim kitablar kiməsə nəsə ata bilər. Amma beynəlxalq təcrübədə hətta bizdə başa düşülən vətəndaşlığın biraz da tərsi başa düşülür. Belə ki, daha çox siyasi fəaliyyətlə məşğul olmalıdır bu adam. Əgər bu adam siyasi fəaliyyətlə məşğul olmursa, yəni ətrafında gedən proseslərə biganədirsə, ümumiyyətlə o etik vətəndaş deyil. Yalnız özünü düşünən, belə bir egoist adamdır. Hesab edir ki, məktəbin belə bir funksiyası var. Bəziləri də hesab edir ki, belə məktəbin belə funksiyası yoxdur. Onu zorla yükləməyin. Amma birinci mütləq var. Təhsilnamə dedikdə mütləq təhsilin keyfiyyəti var. Amma məsələyə təkcə fərdi perspektivdən baxmayın. Əgər siz dövlətin perspektivindən baxsaq, onun qoyduğu hədəflərin içərisində başqaları da olmalıdır. Olmalıdır deyirəm, deyəcəm niyə görə var demirəm, olmalıdır. Çünki, misal üçün, təhsilin hamı üçün əlçatanlığı. Bu artıq fərdi məsələ deyil. Sonra təhsilin bərabərliyi. Bu gender bərabərliyi də var və kənd-şəhər bərabərliyi də var. Və təhsilin, deyək ki, əhatəsi. Məsələn, məktəbə qədər təhsilin əhatəsi tam deyil. Deyək ki, bizdə universitet səviyyəsində təhsilin əhatəsi çox aşağıdır. Ermənistandan 2 dəfə aşağıdır, Gürcüstandan 3 dəfə aşağıdır, Avropadan bir neçə dəfə aşağıdır. Yəni, universitet səviyyəsində bakalavr təhsilinin əhatəsi, yəni, deyək ki, faizi, 1000 nəfərə düşən adam sayı və necə hesablasanız aşağıdır. Bu da bir göstəricidir. Amma hələ heç nə deyil. Təhsillə bağlı bir gözləntimiz də ola bilər ki, təhsil insanların gəlirlərini artırsın. Təhsil eyni zamanda əmək bazarının ehtiyaclarına xidmət eləsin. Təhsillə bağlı bizim, yəni bu cür başqa deyək ki, gözləntilərimiz ola bilər. Biz qoya bilərik təhsillə bağlı. Amma gəlin baxağın Təhsil Nazirliyinin 2013-cü ildə, o vaxt yeni nazir dəyişikliyi oldu, 2013-cü ildə qəbul etdiyi strategiyaya baxağın. 2013-cü ildə qəbul etdiyi strategiyada 5 hədəf qəbul edibdir və orada keyfiyyətlə bağlı hədəf yoxdur. Qeyd etdiyimiz kimi. Orada da kəmiyyətlə bağlı hədəf yoxdur. Siz birdən fikirləşirsiniz, bəlkə yaxın ildə əvəzində məzunların sayı, təhsil alanların sayı, müəllimlərin sayı və s. onunla da bağlı hədəf yoxdur. Orada təhsilin əlçatımlığı ilə də bağlı hədəf yoxdur. Orada təhsilin əmək bazarı ilə əlaqəsi də bağlı hədəf yoxdur. Və yaxud təhsil alanların gələcək gəlirlərin artması barədə hədəf yoxdur. Orada təhsilin bərabərliyi ilə bağlı hədəf yoxdur. Nə qaldı? Orada 5 dənə yaxşı maraqlı hədəf var. Bax, hesab edin ki, fermerik. Mən fermerəm. Birimiz kimsə burada fermerdir. Və iri buynuzlu heyvan saxlayır fermada çoxlu və onun ətini və südünü satır. Və sonra bir konsultant dəvət edir və deyir ki, mənim üçün strategiya yaz. Mənim üçün strategiya yaz. Və konsultant da deyir, yaxşı, strategiya yazır və o strategiyada ona 5 dənə hədəf qoyur. O hədəfləri qoyur. Məsələn, siz fermer olsaydınız, sifarişdə, o strategiyada nə gözləyirdiniz? O sizə nəyi artırsın? Südü artırsın, əti artırsın, satışı artırsın, qiyməti artırsın, keyfiyyəti artırsın ki, bazarı genişləndirsin, düzdürmü? Gəlirləri artırsın. Amma yox, o konsultant sizə elə hədəf gətirmir. O konsultant sizə başqa hədəf gətirir. O sizə hədəf gətirir ki, necə deyək ki, inəklər çox yesin. Necə deyək ki, fermanın ərazisi biraz böyüsün və daha, məsələn, parket edək və ya mərmər edək. Parketi söküb mərmər edək. Təhsil Nazirliyinin hal-hazırda qəbul etdiyi bu hədəflər, 2013-cü ildə qəbul etdiyi hədəflər, yəni nəticə yönümlü hədəflər deyil, resurs yönümlüdür. Misal üçün, deyir, təhsil infrastrukturunu genişləndirək. Hesab edin ki, siz deyirsiniz, Azərbaycanda elmi genişləndirəsiniz,
Və sizə bir nəfər də konsultant, strateq məsləhət görür ki, AMEA-nı, Elmlər Akademiyasının binasını 2 dəfə genişdən deyək, ondan birini də tikək və yaxud ona bir dənə də mərtəbə artıraq yuxarıda və bir də onun döşəməsini mərmərdən edək. Yəni, bu Azərbaycan elminə töhfəmiz olar. Baxın, bizdə uşaqlar 11 il ərzində ingilis dili öyrənir. Məsələn, rayon məktəblərində, kənd məktəblərində indi bilirsiniz necə öyrənir. 11 ildən sonra ingilis dili necə danışır, yəqin rastınıza çıxıbdır. Bəs kursa gedəndə həmin deyək ki, ingilis dili neçə ay öyrənir? O kurs da deyir ki, bu hesab edən ki, repetitordur. Yəni, hər halda 11 il heç kim uşağını 11 il kursa qoymur. Yəni, 11 il də uşaqda, hətta 2 ildən, 1 ildə qoysa belə, 1 ildən sonra, uzağı il yarımdan sonra çox böyük gözləntilər deyək ki, burada. Bu, ABŞ-da necə adaptasiya oldular? Bu, məktəb sistemini necə bir balaca adaptasiya eləməyə başladılar? Mən bayaq qeyd eləmişdim son vaxtlar. Bizdə problem nədir? Bizdə hesab edin, uşaq 5-ci sinifdədir və o 10-cu sinifdəkindən riyaziyyatı daha yaxşı bilə bilər. Varmı belə nümunələr? Məsələn, mən kənd məktəbində oxumuşam, Sovet vaxtı, Pambıq və s. nəzərə alın. Mənim yadımdadır ki, biz o vaxt 10 illik idi. 10 illiyi bitirəndə bizdə elə uşaqlar var idi ki, hələ höccəli oxuyurdular və riyaziyyat da deyəndə, biz məsələn riyaziyyatda artıq kalkulus, yəni bu törəmə inteqrasiya səviyyəsinə gəlib çıxmışdıq 10-cu sinifdə. Kalkulus keçəndə, bu beynəlxalq şeydə adı kalkulusdur. Onlar elə hesab səviyyəsində bilirdilər riyaziyyatı. O aşağı vurma, bölmə beləsi. Amma hamı ilə birlikdə 10-cu sinifi bitirirlər. Yəni, sistem buna maneə yaratmır. Bir balaca, əgər orada xuliqanlıq eləmirsənsə, məktəbdə, xüsusi belə səhvlər, özün qəşəng davranıb gedirsən, bizə bir sistem bunun qarşısını almır. Yəni, ona görə 5-ci sinif ola bilər ki, 10-cu sinifdən yaxşı bilir riyaziyyatı. Amma o 5-dir. Amma o 10-dur. Nə xarsan da o 5-dir, o 10-dur. Yəni, məktəb özü nəticə yönümlü təhsil vermir. O sənin adını 10 qoyacaqdır, sənin adını 5 qoyacaqdır. Və 5-ci sinifdə, deyək ki, əgər nəticə yönümlü olsaydı, bu uşaq 5-ci sinifdə gedir evinə, ortada deyək ki, bu 6-cı sinifin riyaziyyatını öyrənir, bəlkə 7-ci sinifin riyaziyyatını öyrənir və hazırdır ki, 8-ci sinif riyaziyyatı ilə başlasın. Məktəb ona imkan verəcək, o 6-cı sinifə gəlibdir. Bəlkə sən də deyəcək ki, televiziya biologiyanı da bilməli idin, coğrafiyanı da bilməli idin, məsələn. Yox, o təkcə riyaziyyatı öyrənibdir. Yəni, hamı ilə birlikdə məcburdur qayıdıb, yəni imkan vermir məktəb buna qabağa getməyə. Eyni zamanda hətta bu dala qalıbsa, məktəb onu zorla onu otuzdurur, yəni dərslərdə, başa düşmədiyi dərslərdə oturub, məsələn, müəllim orada həndəsədən danışır, deyək ki, 10-cu sinif həndəsindən danışır, bu həndəsədən əvvəldən heç nə tutmayıbdır. Onun üçün sanki başqa bir tanımadığı bir dildə danışır, Çin dilində danışır. O orada 45 dəqiqəni əzab çəkəcəkdir, xarakterini sındırmaqdan və məktəbdən yəni şəxsiyyətini öldürüb çıxmaqdan məşğul olacaqdır. Yəni bax bu məktəbin nəticəsi bu olacaqdır. Amma özəl deyək ki, bu repetitorluqda belə şey yoxdur. Effektivdir. Menyu verir sənə, istədiyin yerdən başlayırsan, davam edirsən. ABŞ təhsil sistemində nəyə dəyişiklik verdilər? Bu Elon Musk'ın dediyinə çox da əksinə belə hələ o Elon Musk şikayət edirsə oradan göründə. Onlar artıq başladılar iki şeydə, dildə və riyaziyyatda. İnsanları test edirlər, adam hardadırsa oradan ona dərs verirlər. Orada artıq 7-ci sinif riyaziyyatı, 8-ci sinif riyaziyyatı yoxdur. Səviyyələri var riyaziyyatın və ingilis dili, necə ki bizdə ingilis dilinin repetitoriyanda qədər səviyyələri var və s. Adam riyaziyyatdan hardadırsa onu keçir. Və hamı eyni riyaziyyata keçmir. Məsələn, kimlərsə riyaziyyatı hardasa saxlaya bilər. Çünki hamı riyaziyyatı eyni götürmür, amma kimlərsə riyaziyyatı əlavə götürür. Məsələn, universitet riyaziyyatı. Orada CL, college level dərslər gedir. Adı CL dərslər gedir, college level. Yəni, universitet səviyyəsi. College orada universitet edirlər. College level, deyək ki, universitet səviyyəsi riyaziyyatları götürə bilir. Deyək ki, bu orta məktəbi high school. Onlarda gedir primary, basic, high school. Son 4 il high school'dur. 12 illik. 9, 10, 11, 12. Və orada götürə bilər. Və ümumiyyətlə riyaziyyatı götürməyə də bilər. Və yaxud haradasa bir yerdə ilişib algebra səviyyəsində. Algebranın bir neçə səviyyədə verir. Ən yüksək səviyyəsi AP-dir. Bəlkə bir sistemdən tanıyırsınız. Honor var. Bu honor səviyyəsi. Ondan biraz aşağı. Sonra L1 var, L2 var. Yəni level 1, level 2, L3-ə qədər gedir. Yəni müxtəlif adamlara. Çünki adam gələcəkdə elə bir peşə sahibi seçməyəcək ki, orada riyaziyyat yoxdur. Və yaxud başqa səviyyə, başqa fənlərdə də elədir. Yəni, hamı hər şeyi götürməli deyil. Amma hamı kim hardadır, oradan başlayır riyaziyyata.
Kim hardadır, oradan davam edir. Bir balaca bu məsələyə getdilər, amma tam şəkildə hələ də çevik deyil sistem. Yəni, mən hesab edirəm, Elon Musk onu demək istəyirdi ki, baxın, universitetlərdə də problem var. Ona görə siz yaxın çoxlu bu university dropout milyarderlər eşitmişsiniz yaxın. Görürsünüz, milyarderlərin çoxu universitetləri tərk edənlərdir. Nəyə görə? Çünki universitet özü də belə bir sistemdir, çərçivədir. Adam hansı məqamda artıq çərçivəni tullamaq istəyibdir. Hansı məqamda çərçivəni tullamaq istəyibdir. Və bu pandemiyadan bağlı əsas dəyişikliklərdən də biri oldu ki, bax, Amerika universitetlərində belə idi. Siz hansı fənni çox yaxşı bilirsiniz, amma bu universitetdən diplom almaq istəyirsiniz, hətta o müəllimə dərs də keçə bilərsiniz həmin fəndən. Amma siz bu universitetdən diplom almaq istəyirsinizsə, siz həmin fəndə oturmalısınız. Siz həmin fəndə sonuna qədər oturmalısınız. Orada verilibdir siyahıda, o fəndə oturmalısınız. Sonra məni maraqlandıran bir başqa nə gördüm orada? Orada mən gördüm ki, bizim universitetdə orada bir marketinq hissəsi var idi, MBA-də. Və bir də maliyyə hissəsi var idi. Maliyyə hissəsi və bir də marketinq hissəsi. Siz MBA fənləri götürürsünüz və orada seçmə fənlər var və bir də məcburi fənlər var. Bəli, elektiv bu seçmə fənlərin hesabına. Bizdə də elədir. Bəli, bizdə də elədir. Əslində bizdə də elədir. Elədir. Orada sadəcə çox maraqlı bir elementi gördüm. Onu qeyd etmək istəyirəm. Sadəcə onu nə qədər seçə bilərsiniz onu. Siz marketinqdə oxuyaraq maliyyədən o qədər çox fən seçə bilərdiniz ki, imkan verir, sistem imkan verir. Maliyyəçi də marketinqdən o qədər fən seçə bilir ki, və sonda qurtaranda maliyyəçi daha çox marketinq fəni götürmüş olur, nəinki marketinq və marketinq daha çox maliyyə fəni götürmüş olur, nəinki maliyyə. Amma fərqi yoxdur. Siz maliyyəçi kimi yəni siz maliyyəçi kimi daxil olmusunuzsa, maliyyəçi diplomu alırsınız. Baxmayaraq ki, siz marketinqin ofisindən çox bilirsiniz və çox fən götürmüsünüz və çox deyək ki, test imtahan vermisiniz, tapşırıq eləmisiniz. Amma sistem sənə imkan vermir. Sistem səni öz standartına salır, sıxır, sistem qoymur. İndi son vaxtlar get-gedə universitetə paralel sistemlər formalaşmağa başladı, bilirsiniz. Və universitetə paralel sistemlərin çəkisi artmağa başladı. Mən təkcə onlayn təhsil qeyd eləmirəm. Eyni zamanda bu səriştə əvvəldən də var idi, amma indi onların çəkisi artır. Deyək ki, layihə menecmenti üzrə bilirsiniz, və yaxud CFA, maliyyə üzrə, və yaxud ACCA, mühasibat üzrə, və yaxud HRM deyək ki, bu insan, yəni bunların hər bir üzrə artıq beynəlxalq, çünki universitetlərin özlərinə də bir balaca baxdılar ki, universitetlər özləri bürokratiyadılar. Universitetlər sənə fənlərini satmaq üçün hər şey eləməyə hazırdılar. Fənlərini satmaq üçün hər şey eləməyə hazırdılar. Və hətta bəzi yerlərdə tələbələrlə lazım olmayan əməkdaşlığa da gedirlər. Lazım olmayan əməkdaşlığa da gedirlər. Mən sizə onlardan nümunə verim. Məsələn, bir neçəsindən nümunə verim. Bir neçə universitetdən təhsildən mən deyim. Məsələn, bizdə Azərbaycanda bir universitetdə bir də ən böyük MBA fakültəsi var. Sadəcə çox böyükdür, nəhəngdir. Hər il 1000-dən çox qəbul olur. Və həmin deyək ki, universitetdə bir neçə il qabaq təhsil haqqı 2000 idi və kiçik qruplar şəklində 21 dərs verirdilər və müəllimlərə də maaş verirdilər orada və təhsilin də müddəti o birisi universitetlərdə kimidir, 280 dəqiqə və s. beləsi. Hesablayanda görürdün ki, hardasa yığılan pulun hardasa bir 15%-ni filanı müəllimlərə dağıdırdılar. 15, bəzən nə olsun, bəlkə kommunal xidmətçi adı nəzərə alsın, bütün xərclər deyək ki, 20% qədər xərclər gedirdi, 80% yığılırdı. Amma deyək ki, yəni bu keyfiyyətlə bağlı heç nə maraqlı deyil. Yəni oturmuş maraqlara gələcəm. Sistem bir var, biz yuxarıdan bu makro səviyyədə, nazik səviyyəsinə baxdıq ki, onlar artıq hədəfləri qoymaqda maraqlı deyillər və onları izləməkdə maraqlı deyillər. İndi baxaq görək məktəblər nə edirlər. Məktəb misal üçün nədir? Gəldi, qəşəng bir neçə bundan qabaq ilk dəfə təhsil haqqını qaldırdı. Əvvəl 50% qaldırdı, sonra yenə qaldırdı, sonra yenə qaldırdı. Bir də tap 2000-dən 5000-ə qədər hissə qaldırdı. Sonra başladı, bununla doymadı. Amma təbii ki, bu halda faiz etibarilə müəllimlərin oradan aldıqları təhsil aşağı düşür. Çünki gəlir artır, onun içərisində xərclərin faizi aşağı düşür. Çünki xərclər iyi qalır. Başladılar, nə edilər? Doymadılar. 20 nəfərlik qrupları 60 nəfərlik qruplar elədilər. Təsəvvür xərclər biraz aşağı düşdü. Və gəlirlər eyni qalır, amma xərclər aşağı düşür. Sonra baxdılar, ondan da doymadılar. 21 fən götürməli idilər tələbə 2 il ərzində diplom almaq üçün. Onu 14 fən etdilər. Bu dəfə yenə gəlirlər eyni qalır, xərclər biraz aşağı düşdü. Sonra baxdılar, ondan da doymadılar.
Bayaqdan 2-80 dəqiqə idi. Deyək ki, onun da müddətini biraz aşağı saldılar. Təbii ki, orada müəllimin də maaşını proporsional olaraq aşağı saldılar. Xərclər yenə biraz aşağı düşdü. Və sonda xərclər cəmsi təxminən 1-2% arasında oldu. Bütün gəlirlərin 1-2% arasında oldu. Və soruşa bilərsiniz ki, bu 98% gəlirlər hara gedir, bilmirəm. Bu, yəni, amma indi təsəvvür edin ki, siz indi həmin müəssisədən bu keyfiyyət istəyirsiniz. Mən soruşdum rektordan, orada bir məsələ mənə gəldi və rektora dedim. Və dedim ki, belə. Mənə dedi ki, bax belə dedi, olduğu kimi stat deyir. Dedi, MBA bizim universitet üçün ciddi gəlir mənbəyidir. Statın sonu. Yəni, arqument budur. Okay, yəni, sən keyfiyyət istəmə buradan. Yəni, onun əsasında universitet ayaq üstə durur. Onun əsasında universitetin stakeholderləri, himayədarları və s. belə hamısı razı qalır. Yəni, orada keyfiyyət istəyəndə və hansı keyfiyyət tələb edəndə keyfiyyət olmayacaqdır. Çünki vaxtilə lap əvvəllər o həmin MBA-də xüsusi qrup var idi. Universitetin belə bir ümumiyyət əmnəsi var idi. Bakalavr təhsildə öyrənmişdi, xüsusi istedadlar qrupu kimi yaratmışdı. Sonra MBA-də də bir xüsusi qrup yaratmışdı. Və orada gedib dərs deyirdin. Orada problem yox idi. Yəni orada rüşvət falan peşməkən yox idi. Qalan hissə bardaqdır. Yəni bir balaca bir kiçik qrup var. İkincə fərq bilər. Bu XIG var. İndi sonra adı da İSED-ində dəyişdi ki, o var və bir də qalan hissə var. Düzdürmü? Universitet 2 hissədən ibarət. Eləcə də MBA də 2 hissədən ibarət idi. Sonra yəni mən dediyim o islahatlar baş verəndə, o qiymət islahatları baş verəndə onu ümumiyyətlə dağıtdılar. O 60 nəfərlik qruplar və s. belə artıq elə şeylər yox idi, onu dağıtdılar. Yəni bunların maraqları budur. Odur ki, bizim üçün ciddi gəlir mənbəyidir. Baxın, artıq o deməkdir ki, onlar universitetə başqa gözlə baxırlar və bu belə olmağı da təbiidir. Dövlətin rolu nə ola bilər? Dövlətin bir dənə çox yeri gəlmişkən yaxşı institutu var. İndi orada testlərin keyfiyyəti məsələsi dəyişir də, yaxşılaşır da, daha da yaxşılaşır. Dövlət imtahan mərkəzi var. O hamı üçün standart testlər verir. Bax, o yaxşıdır. Amma onu müxtəlif səviyyələrdə eləmək lazımdır. Deyək ki, biz istəyirik ki, tələbə riyaziyyat öyrənsin. Bu, riyaziyyatdan səviyyələr qoymaq lazımdır. Və həmin deyək ki, Dövlət İmtahan Mərkəzi hamı üçün standart testlər yaratmalıdır. Necə ki, məsələn, bilirsiniz, xaricdə SAT testlər var. Hətta SAT-nin ayrıca subject testlər var, riyaziyyatı var, riyaziyyatda 2 səviyyəsi var, fizikası və s. Və testlər qoyur, adam göstərir ki, mən 5-dən 6-ya keçməyə hazıram, 6-dan 7-yə keçməyə hazıram. Testi verir. Amma bunu harada öyrənirsən, öyrən. İstəsən məktəbdə öyrən. Bəzi şeyləri get məktəbdə götür, bəzi şeyləri evdə götür, bəzi şeyləri tətil vaxtı götür, bəzi şeyləri də götürmə. İstəmə, yəni amma tutaq ki, bəzi şeylər mütləqdir. Hamı deyək ki, riyaziyyatdan məsələn ən azı 15 semestr dərs götürməlidir. 22 semestrimiz var axı deyək ki, bu 11 ildə. 15 semestr riyaziyyat götürməlidir. İndi o kim harda dirənəcək, amma kim istəsə deyək ki, 22 semestr 22-sini də götürə bilər. Riyaziyyatdan biraz da qabağa gedə bilər və s. imkan yaratmaq lazımdır. Məktəbdə götürməyəcək, istədiyi yerdə götürəcək. Harda effektivdir, orada götürəcəkdir. Sonra baxın, məktəbə o qədər sistemə o qədər aludə olublar ki, bax, bizdə olimpiyadalara uşaq göndərirlər. Güləş olimpiyadasına müxtəlif adamları göndərəndə orada kateqoriyaları nədir? Bilirsiniz, çəki ilədir. Bəs riyaziyyat olimpiyadasında göndərəndə nə ilə olmalıdır? Siniflərə görə. Yaşa görə olmalıdır. Düzdürmü? Amma bizə siniflərə görədir. Axı, ola bilir ki, məsələn, kimsə sinifdə qalıbdır. Və yaxud kimsə uşağını gec qoyubdur. O, artıq riyaziyyat olimpiyadasında avantajıdır. Əgər siz məktəbə hamı kimi 6 yaşında yox, 7 yaşında, hətta 8 yaşında getmişsə, demək gələcək olimpiyadalarda avantajınız var. Yox, 5 yaşında getmişsə, yaxud məktəbdə bir atlanma qaydası var və s. qabağa getmişsə, əksinə. Necə ki, burada çəkiyə görədir, güləşdə. Riyaziyyatda axı bu beynəlxalq yarışlarda da belədir, yaşa görə. Nəzərə alırlar ki, müxtəlif ölkələrdən, bizim bilirsiniz 10-cu sinifdən, Avropa orada 12 illik məktəbdir, Britaniyada, ABŞ-da 12 illik məktəbdir və s. Sistem o da uyğun gəlmir. Orada yaş ən yaxşı kateqoriyadır. Amma necə edirlər? Orada siniflərə görə edirlər. Nəyə görə siniflərə görə edirlər? Siz bilirsiniz. Çünki məktəbə o qədər aludə olublar, o qədər ilişib qalıblar məktəb sisteminə, çıxa bilmirlər. Bunun tilsimindən çıxa bilmirlər. Hər şeyi bununla ölçürlər. Və maliyyələşdirəndə də bunu maliyyələşdirirlər. Və
təhsilə də zorla səni məktəb sistemindən keçməyə vadar edirlər. Və bu zaman sən ləngə də bilirsən. Məktəb vacib deyil ki, səni qabaq atır. Sən 11 il, 22 semestr ingilis dili dərsi götürürsən, kimlərsə ləngidir, kimlərsə ümumiyyətlə heç nə vermir. Məsələn, bəzi kənd məktəbində ignor edirlər. Uşaq öyrənmir, ignor edir. Çünki hətta uşaq öyrənməyibdi ingilis dilini, artıq 7-ci sinifdədir. Düzdürmü? 2-6 il öyrənməyibdi. Və 7-ci sinifdə sən ona ABC-dən başlamalısan, əlifbadan başlamısan. Çünki bilmir. Amma sonra 7-ci versən, çünki 7-ci sinifdədir. Yəni əslində resursların da, büdcə resursların da, müəllim vaxtının da, tələbə vaxtının da boşa xərclənməsidir. Əsəbinin də, hətta xarakterinin də. Və uşaq bilmədiyi dərsdə 45 dəqiqəni intizamla oturmalıdır. Sizcə onun xarakteri necə təsir edəcəkdir? Yaxud əksi ola bilir. Misal üçün, uşaq bilir, ingilis dilini çox yaxşı bilir. Hətta ola bilsin ki, bəlkə də hansısa səbəbdən ilk həyatının bir neçə deyək ki, ingilis dili ölkədə öyübdür. 7-8 yaşına gəlir. Amma burada ingilis dilini keçməlidir. Və gəlir 7 yaşında girir, burada bizdə 2-ci sinifə gedir, 2-ci sinifdə ingilis dilində oturmalıdır. Bunlardan birlikdə oturmalıdır. Test verib qabağa gedə bilmir. Məktəb qoymur. Məktəb sistemi imkan vermir. Bax, bu yerdə qalan bunun fonunda əmələ gələn o rüşvət də dedik və s. Bu rüşvətə ehtiyac yaranır. Çünki universitet ümumiyyətlə dünya sistemində də var bu. İndi yavaş-yavaş sındırırlar. Bizdə amma gec sınacaq. Deyək, qeyd edildiyiniz kimi həmişə bu Elon Musk yəqin onu nəzərdə tuturdu. Təzə söhbətin sonuna gələk. Yəni onu sındırmaq ki var, o məktəbdə oturmuş maraqlar ki var, sistem ki var. O sistemi sındırmaq lazımdır ki, imkan versin, hamı öz pace deyirlər ingiliscə. O sürət deyil, amma təxminən sürət kimi tərcümə eləmək olar. Öz sürəti ilə müxtəlif sahələrdə inkişaf eləsin. Məsələn, riyaziyyatı ola bilsin ki, kimsə çox sürətli gedir, ingilis dilini yavaş gedir və s. belə. Vacib deyil ki, hamı eyni sinifdə. Sinif anlayışını yığışdırmaq lazımdır. Təhsil Nazirliyinə gəlib qayıdaq. Yəni, Təhsil Nazirliyi də onda məhz prioritetlər qoyub, hədəflər qoyub. Baxın, riyaziyyat üzrə uşaqlarımızı hara qaldırmaq istəyirik? Deyək ki, verbal üzrə hara qaldırmaq istəyirik? Və hətta baxa bilər ki, hansısa fənlər nə dərəcədə hədəflərə xidmət edir, hansısa fənlər çox da hədəflərə xidmət eləmir. Ona görə onlara prioritetləri də azaldıb artıra bilər. Hansıları icbari edə bilər, bəzi fənləri heç icbari etməyə də bilər. Elektiv qoya bilər. Məsələn, ABŞ sistemi indi ona keçdi. Orta məktəbdə yəni çoxlu elektiv fənlər var. Və sən kimyanı və biologiyanı, bizdə hansı ki, fundamental fənlərdir, elektivə sala bilirsən. Bu şərtdən ki, sənin orada IT, proqramlaşdırma və riyaziyyat deyək ki, təmayüllüsən və kimya və biologiya kimi fənləri ya onları aşağı səviyyədə götürürsən, ümumiyyətlə tanışdıq kimi, yaxud ümumiyyətlə elektivə salıb çıxara bilirsən. Çünki orada kimya, biologiya və daha bir neçə fən science kateqoriyasına gedir və səni məcbur edir ki, hər il bir dənə science fən götürəsən, hər semestrdə. Science, high school-da edir bunu, high school, orada son 4 ildə. Science fənni götürə bilərsən. O science kimya da ola bilər, biologiya da ola bilər, başqa şey də ola bilər. Hətta sosial elmlər var orada artıq. Məsələn, bizdə universitet fənlərini artıq orada aşağı salırlar. İmkan verirlər ki, tələbələr bizdə universitetdə götürülən fənləri high school-da götürsünlər. Yəni bizim dediyimiz orta məktəbin yuxarı siniflərində götürsünlər. Ona imkan verir. Bu yaxşı imkandır. Misir Mərdanov olaraq qeyd eləmişdi ki, onun dediyinə belə çıxır ki, siz universitetdə yüksək baldan qəbul olmaq istəyirsinizsə, mən məsləhət görürdüm. Yəni mən nəvlərimi də elədim. Sonuncu siniflərdə uşağı məktəbdən çıxarmalısınız və repetitor yanına göndərməlisiniz ki, universitetdə yüksək baldan qəbul olsun. Amma çıxarmağın da yolu nədir? Birisi çıxarmağın da yolu nədir? Yəni, bu deməkdir ki, məktəb elə bir tilsimdir ki, biz o tilsimi sındırmayınca ya Təhsil Nazirliyi, ya da biz heç bir islahat, ya biz özümüz nəyəsə nail olmayacaq, ya da Təhsil Nazirliyi heç bir islahata nail olmayacaqdır. Yəni, tilsimi çərçivəni sındırıb dağıtmaq lazımdır və imkan vermək lazımdır ki, məktəb istehlakçıya xidmət eləsin və təhsilin hədəflərini qoymaq lazımdır, resursun hədəflərini yox. Bax, bizdə hələ ki, o təhsilin hədəfləri yoxdur. Düzdür, o ümumi problemdir, bütün nazirliklərdə var, hamısında var, səbəb də məlumdur.
Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.